63 dənə ilham var orada. Bağır olur. Hə, onlar hamısı ancaq, hə, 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 balaca bu yaxşı qədirsə. Onlar hamısı həfifimizi kəsir. Qoy, vay, işte, evdən çıxmışam, evdə olmadığım müddətdə neçə saat olmuşam bilmirəm. Uşaqlar dərsə gedib, mən də qaynam balnitsada. Balnitsada mənə zəng eləyiblər ki, qonşular ki, gəlin, yoxdur həyətimizdə, söküblər, halbuki bu mənim şəxsi həyətimdir. Ünvan necə gedir? Vidadi küçəsi, Dalan 5, ev 3. Şəxsi həyətimiz, küçə qafım, Yasamal rayonunda. Bəli, Yasamal rayonu. Yaşayış ola-ola, gəlib görürəm ki, söküblər, həyət yox, ev yox, evin də bir divarı yox. Bəs bu, başımıza gələn bu hadisə ilə bağlı harasa müraciət edənizmi? Xeyr, mən ancaq gördüm ki, qalxırlar Sovetski tərəfə, bütün bu icra hamısı o komissiyanın adına təngi nəfəs. Dedim ki, bu nə oyundur bizim başımıza, xəbərdarlıq eləməmiş, mən balisədə ola-ola, gəl, mənə zəng eləyirlər ki, gəl, həyətin evin zadı sökülüb, bu nədir? Gəli düz vaxtında dir xanım, deyirəm ki, bu mənim şəxsi, dir hökumətin həyətidir, dedim hökumətin deyil, mənim şəxsi həyətimdir. Dedim, dokumentiniz var, dedim, dokumenti cibimdə gəzdirmirəm, mən balinçadan gəlirəm. Yəni, söküntü ilə bağlı təşkil olunmuş komissiyaya çağırırdılar onlar sizi? Çağırırdılar, bəli. Çağırış barəsindən rəsmi nə veriblər sizə ki, gəlin komissiyaya? Heç bir şey. Bəs söküntü başlayıb, dünən də Elçin sizə müəllimin yanında oldum icra hakimiyyətində, mənə dedi ki, dedim, başımıza gələnlər budur. İndi sizə dediyim kimi, başımıza gələnlər budur, əşyalarımız gedib, şirb deyib bizə, dedi ki, gəlin Siridə, gəlin orada aydınlaşdıraraq. Siz də zərər çəkmişlərdən biri, siz özünüzü təqdim eləyin. Bəli, mən həyətimdir, şəxsi həyətimdir. Özünüzü təqdim eləyin. O Seyid Bey və Şadiyyə Nuru qızı. Aha. Mən oğurum, mən gec gəldim evə. Aha. Xanım tez gəlib, ona görə onun hissəsi heç olmasa qollayıb saxlatdıra bilib. Girib oraya gedib. Məni birinci söküblərdir. Əvvəl oğurum gedib, qadın şiferləri gedib. Komissiyada bir dəfə olmuşam, mənim sözüm düz gəlmir onlardan, onlarınki hədə qorxudur. Bu Talstoyda evi partladıblar, bizi də hədə qorxudur, balımı da sudan doldurublar. Hə, evi, yaşadığım yerdə, evi niyə, mən evi ayın 4-də Mehriban xanımın gedib qəbuluna yazılacağım, indi haçan çağırarlar, Neçənci ildən bu sözü gedən ünvanda yaşayırsınız? Biz burada doğulanlar, 1950-ci ildən bu evlər bizdədir. Mövcud məsələt var həmin evə dair? Hamısı, çıxarış var, torpağın çıxarışı var, evin çıxarışı var, bütün ümumi sahəsi var, daşınmaz əmlakın üzərində hüquqi sahə, hamısı mülkiyyət, bax, burada var, torpaq sahəsinin mülkiyyət növü xüsusidir, torpaq sahəsinin üzərində ev mülkiyyət, hamısı bunlar dədə-babadan qalan 100 ilin evidir bu. Bizə belə başa çıxmaq, neyə mələyəm, gedməyim, qaçıqmamı müraciət edəyim, eyniyim mən, yolu kəsim, mən də bağlayım, oturum ki, mənim evim belə şey olar, və harada yaşayam biz? Heç bir, heç nəyə öz başınalıq deyə. Yəni, içi dolu ev olan anlar yaşıyorlar. İçi dolu, ev necə olur, ev necə olur, bax elə. Giriblər kondisioneri çıxardıblar, arizmanı çıxardıblar. İndi kimin üçün mail içdə olsa kondisioneri çıxardıblar, qazı plitanı çıxardıblar. Ariston, nə bilim, ufakovkada olan çimada, zəmbillər, siz həmin vaxtlardaydınız. İnanırsınız, heç bilmirəm nə daşıyıb aparıblar. Oradankı evi söküblər, oradan da prəmo giriblər evin içinə. Yəni qapını döyür, xəbərdarlıq eləmədən ki, bəşə evdə bir körpə yatır, bir xəstə yatır. Ola bilərdi, ondan bir gün qabaq körpə uşağı yatızdırmışdı, mən çıxmışdım. Ola bilərdi, gəl uşaq evdə olardı, bu sökündü vəziyyətində. Nə olardı? Ekskavatorun çalovu ilə vurub sökündü. Bəli, bəli. Pervanskidir də bizim o da, küçəmizin dalı. Oradan vurub, bu xanım gəlib çatınca ona görə onun evinin yarısı qalıb. Mən ki, oğurluq, hamısı da gedib. Neçə nəfər ailə üzvünə bu evdə yaşayır? Məndə 3. Səndə necə? Bizdə də ki, 2 uşaq, 5 nəfər ailə. Təxmin sizə nə qədər maddi ziyan vurulubdur? Maddi ziyanı, valla mən dursam, saysam maddi ziyanı ki, evi indi tikmək, daşı gətizdirmək, o bilirsiniz hara vurur çıxır maddi ziyanı. Biz heç istəmirik. Prezidentin sərəncamı ilə 1500-dən deyil, 1000 kvadratı. Biz hər şeyi 1500-dən istəyirik. Artıq bizə heç nə lazımdır. Prezident nə deyib? Qanundur. Bizə qanundur, onlara da qanun olsun. Necə olur ki, bankdan mən pulu çıxardanda ya girov qoyanda bank mənim evimi qiymətləndirir, düzdür? Mən öz torpağımı özüm niyə qiymətləndirir? Bəs sizə neçədən deyilibdir kvadratına verilməsi? Torpağın 500-dən deyir. Bu nə dərəcədə düzgündür? Torpağa çıxarış sənədi vardır. De, bəli. Var, var, bəli, biz razı deyilik. Biz razı deyilik. 1500 vermir, torpağımızı da versin. Bizim ərazimizə 1500 versin. Çıxaqa iş istəmir, artıq istəmir. Heç nə. Dokumentimizdə nə var, versin 1500-dən, biz çıxaq gedək. Gördə ayrı bir şey istəmirik. Artıq istəmirik ki, öz haqqımızı tələb eləyirik.
Belə bir sual, bax, bu söküntüyə məruz qalan evin qeyri yaşayış yan həyat sahəsi, bəyək dediniz ki, çıxarış sənədi var. Bax, həmin sahəyə və yaşayış yeri olan ev tikili ev sahəsinə, hər kvadratına ayrılan məbləği rəsmi olaraq sizə təqdim edib göstəriblərmi? Xeyr, ki, bax, bu qədər ayrılıb sizə. Xeyr, komissiyada bir dəfə olmuşam, orada maliyyənin işçi, deyəsən, Cavanşir mənə, başına oturub, bu belə danışır. Deyirəm, nə sahibsən orada sən 900 manatda? Deyir, nə bilim, neyi sahibəm? Deyirəm, kimi cazı verib sənə, mənə yaz göstər. Deyir, əlində rutuşka kağızı var, yaz da. Yox, qeyri yaşayış sahəsinin artıq, bax, hər çıxarış sənədində göstərilən həyətinizin aid olan torpaq sahəsinə və evə aid sənədə göstərilmir rəsmi ki, bax, bu dövlət tərəfindən bu ayrılıbdır, Maliyyə Nazirliyi tərəfindən bu ayrılıbdır. Biz də bütün advokatlardan soruşmuşuq, hər yandan soruşmuşuq, torpağın qiyməti rəsmi yoxdur. Bunlar bizə deyirlər, 500 manat, 500 manat rəsmi qiymət yoxdur. Və bununla da maraqlı və qaranlıq qalan məqamlar ondan ibarət olur ki, nəyə görə ayrılmış, hər kvadrata uyğun olan ayrılmış maliyyə məbləği niyə görə elan edilmiş? Niyə bəli, yerdə yetirmirlər, özü hamısını bir qırağa qoyaq. Heç olmasa bizə atfamiliyasını versinlər, kim eləyib bunu? Belə şey olar.